علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا السلام على أبي الفضل العباس المواسي أخاخ بنفسي سلام olsun sana ay أبي الفضل العباس sana salam olsun ki sen canavı Hüseyin'e bəxş elədin. Əbəlfəz çox dəyərli bir insan idi. Ümmülbənin deyir bir gün gördüm Əbəlfəz yoxdu. 6 yaşı var idi onda Əbəlfəzin. Deyir üzün tutdu imaməsinə dedi bala get Əbəlfəzi tap. Yoxdu. Get babavı dinən Əbəlfəz hardadır? Çağır babavı. Deyir getdi imaməsinə Əl-Əl-Əslamı çağırdı. Əl-Əl-Əslam gəldi, dedi, Ümmülbənin qayıtdı ki, Əlican, Əbəlfəz yoxdur, bu uşaq hardadır. Deyir, Əbəlfəz, bilmirəm bir yağdan hara gedib. Əl-Əl-Əslam cavab verdi, gün bilər hardadır, ay, nur edo eynimi çağırın, istəsə könlün Əbəlfəzli, Hüseyini çağırın. Dedi, ged Hüseyini çağırın, çünki Əbəlfəz Hüseyindən ayrı düşməz, yəqin ki, deyib Hüseyini hara gedirəm. Gəldilər Hüseyini çağırdılar. Hüseyin əleyhissalam gəldi, gördü, xanım Zeynəb də ağlayır, Ümmülbənin ağlayır. Üzün tutdu Ümmülbəninə, üz tutub Ümmülbəninə. Dedi, olma nigaran, ağlayıb Zeynəbimin göz yaşını eyləmə qan. Ağlam Ümmülbənin, Zeynəb qan ağlayır. İstəmirəm Zeynəb ağlasın. Tutdu üzün Ümmülbəninə, mən bilən olsa... Gedib Şəmi tapıb Pərvanə. Mən elə bilirəm bir yer var ora gedib. Səncə hara gedər? Mən bilən olsa gedib Şəmi tapıb Pərvanə. Olun amadə, gedək qüssəli qəbristanə. Ola bilsin gedib Bəqiyə Əbəlfəz. Gecə vaxtı. İndi hamı yığışıb. Həsən, Hüseyn, xanım Zeynəb, Ümmülbənin, Əl-Əl-Əsəlam. Gəldilər hamısı. Çatdılar Bəqiyə qəbristanlığa. Bəqiyə çatan kimi o qədər ağladılar bunlar. Çünki anası Zəhranı orada dəfn eləmişlər. Ümmülbənin baxdı gördü. Ana gördü bala öz istədiyi yara çatıb. Baş qoyub Fatimənin qəbrinin üstündə yatıb. Can istəsər darimə bəlfan. Sar darıma bağlan. Bir imam Hüseyin geldi, açtı qollarını Hüseyin. Səslədi ey vay qardaş, niyə mənsiz bura gəldin? Bu gecə ay qardaş, başımı qoy sinəmin üstünə. Lay lay qardaş, nənəmin aşiqi sən, qeyrəti və mən qurban. Toz torpağa batan surəti və mən qurban. Dir götürdü Hüseyin Əbəlfəzin üzündə olan toz torpağı təmizlədi. Əbəlfəz çox dəyərli bir insan. Həzrəti Əbəlfəz dünyaya gələndə deyə xəbər göndərdilər Əliyə ki, Əbəlfəz dünyaya gəlib, gedin Əl-Əl-Əslamı çağırın. Əl-Əl-Əslam qaça-qaça gəldi ki, Əbəlfəzə gəlsin görsün. Deyir, gəldi, gördü, Ümmülbənin yanındadır. Ümmülbənindən uşağı aldı. Qolun çırmaladı Ümmülbənindən alandan sonra. Əbəlfəzin başladı qollarından öpməyə. Dedi, niyə öpürsən, balamın nöqsanı yoxdur axı, niyə öpürsən? Dedi, vallah gün gələcək, bu qollar Hüseynə görə veriləcək. Bu qollar kesiləcək. Əbəlfəzi çox istəyir. Zalim yerin yoxdur bədən. Kərbəla günü idi, Həzrəti Əbəlfəz dözə bilmirdi. Gəldi, diyandı İmam Hüseyn Əleyhisselamın yanında. Dedi, qardaş, icazə verirsən, gedin, dözə bilmirəm. Dedi, get. Get, qardaşım. Deyir, getdi mübarizəyə.
Gedəndən sonra bir də onu eşitdilər, bir səs gəlir o tərəfdən, ya əxa, qardaş. Deyir, İmam Hüseyin xanım Zeynəbə üzünü tutdu, deyəsən bu Əbəlfəzin səsidir, deyir, bəli qardaş Əbəlfəzin səsidir. Deyir, gəldi çatdırdı özünü Əbəlfəzə, gördü Əbəlfəz yıxılıb, amma qollar yoxdur. Deyir, gördü qollar yoxdur, Əbəlfəz baxdı, deyir, Hüseyin can, məni bağışla, qollarım yoxdur, qalxım ayağa, səndən üzr istəyirəm, oturmuşam mən, sən gəlmirsən başımızda. Amma səni and verirəm, qabırğası sınan anon zəhraya, aparma məni xeyməyə. Dedi, niyə, qardaş, dedi, utanıram rüqəyyadan, xeymədən çıxanda demişdim, su gətirəcəm, amma su apara bilməz. Bəqidə əyləşirdi, Ummülbənin ağlaya-ağlaya deyirdi, ay Əbəlfəz, ay balam, deyirlər birinci sağ qolubu kəsiblər, düz deyib. Əbəlfəz deyirlər sol qolubu kəsiblər, düz deyib. Əbəlfəz başıvı yardılar, düz deyib. Əbəlfəz gözüvə ox vurublar, düz deyib. Bala kaş orada olaydım, bala kaş orada olaydım, düzdü kömək edə bilməyəcəydim. Amma sən atdan yıxılanda ağuşum alaydın. Xanım Zeynəb qırağdan eşidirdi, xanım Zeynəb qayıtdı Ummülbənin, narahat olma. Anam Zəhra gəldi aldı Əbəlfəz ağuşuna.